salamlayıram, bütün sağlık severleri salamlayıram. Üzülü sanki biraz geç başladı. Bəzi texniki səbəblərə görə onları həll etməliydik ki, biz canlı yayınımızı başlayaq. Bundan əlavə bizdə YouTube kanalında da çəkiliş gedir. Instagramda canlı yayında bizə baxan bilirlər, YouTube kanalına tirajın çəkilişini izləyə bilərlər. Bugünləri 25 may 2002-ci il Sarı çaylarından Sarı çay al cebin dolu olsun stimullaşdırıcı lotaryasının 3-cü tirajını oynayırıq. Bugünlə tirajda ümumilikdə 1915 10 seriyası iştirak edir. Və uçlarımız nələrdir? 1 ədəd iPhone 12 telefonu, 2 ədəd Samsung A12 və pul uçları. İlk öncə tiraja başlamamışdan əvvəl komissiya üzvlərini təqdim etmək istəyirəm. Komissiyanın sədri Cəlalov Elgün Elxanoğlu, komissiyanın üzvü Ağuliyev Ülvi Bildaroğlu, komissiya üzvü Yolçiyev Əkbər, Kural Əkbəroğlu, hər üç şəxs TPC AS MMC-nin nümayəndələridir. Sonra komissiya üzvlərindən Puri Elsəvər Elşanoğlu, Alpaqut, Azərbaycan Alpaqut Federasiyasının üzvü nümayəndəsidir. Və Qasımov Rafiq Qasımovlu, Azərbaycan Alpaqut Federasiyasının üzvü. Və hal-hazırda mən artıq tirajı açıq elan edirəm. Yaxşı-yaxşı qarışdıraq. İlk öncə iPhone 12 telefonunun sahibini beləşdirəcəyik. Görək, bu tirajda iPhone yaxşı-yaxşı qarışdıraq. iPhone 12 telefonunun sahibi kim olacaq? Bundan öncəki tirajlarda iPhone 12 bir nəfər Sumqayıt sakini, ikinci iPhone-u isə Bakı sakini əldə etmişdir və indi baxaq, üçüncü iPhone-un sahibi kim olacaq? Görək, üçüncü iPhone-un sahibi kimdir? Üçüncü iPhone A12 telefonunun sahibi fon seriya nömrəsi S101-04-09 Sultanova Lalə Xəlilağa qızı Bakı şəhəri. Təbrik edirik. İndi isə qarşılaşdırıq. iPhone Samsung A12 telefonunun nömrəsi S103-48-84 Cəfərov Elnur Ağarəzioğlu Hacı Qabov rayonu. Təbrik edirik Elnur bəy sizə. İkinci A12 telefonunun sahibinin nömrəsi Samsung A12. Yaxşı-yaxşı qarışdı, bir nəfərini də yerləşdirək. Görək, ikinci Samsung telefonunun sahibi kimdir? Fon seriya nömrəsi S102-95-18 Əbdürrəhmanov Ramal S102-95-18 Əbdürrəhmanov Ramal. İndi isə növbədə 4 nəfər 100 manatın sahibi olacaq. Onları da görəcək. Birinci 100 manatın sahibi kupon seriya nömrəsi S101-50-48 Həsənov Fuad Arifoğlu Bakı şəhəri. S101-50-48 Həsənov Fuad Arifoğlu. İkinci 100 manatın sahibi kimdir? Kupon seriya nömrəsi S100-18-32
Həmidov Qurban Nizamoğlu Ağdaş rayonu. Konseyin nömrəsi S-100-18-32. Həmidov Qurban Nizamoğlu Ağdaş rayonu. İkinci 100 manatımız Ağdaş rayonuna getdi. Təbrik edirik sizi Qurban bəy. Sarı çaylarından 100 manat kazandınız. İkinci 100 manatın sahibini müəyyənləşdirək. Üçüncü 100 manatın sahibi. Konseyli nömrəsi S-103-30-74 Muxtarlı Əhliman Elnuroğlu Bakı şəhəri. S-103-30-74 Bakı şəhəri. İndi isə dördüncü, sonuncu 100 manatın sahibi. Dördüncü 100 manatın sahibi. Konseyli nömrəsi S-102-08-79 Məmmədova İlahə Yunis qızı Bakı şəhəri. Təbrikləyir İlahə hansı da. Konseyli nömrəsi S-102-08-79 100 manatlar da bitti. İndi növbədə 8 nəfər 50 manatın sahibi olacaq. Sarıq sevərlər, sarıq çayısı al, cibin dolu olsun 2. Stimulasiya lotereyası başlayacaq. İyun ayının birinci tiraj, iyun ayının 25-ində olacaq. Hədiyələrimiz də artıq iPhone 13 və Xiaomi Note 9 telefonları olacaq. Siz yenə də sarıq çayı almağa davam edin, şansınızı sınayın. Üçüncü tirajın 50 manatın sahibi görə kim olacaq? 8 nəfər 50 manat sahibi olacaq. Birinci 50 manatın sahibi. Birinci 50 manatın sahibi. Konseyli nömrəsi S-102-78-60 Məlikov Turan İlqaroğlu Qubaraqına. Konseyli nömrəsi S-102-78-60 Bizdən 50 manat kazandı, təbrik edirik. İkinci 50 manatı sahibi olmuşdu. Konseyli nömrəsi S-102-95-46 Mirzəyev Elçin Nizaməddinoğlu Sumqayıt şəhəri. Təbrik edirik. Konseyli nömrəsi S-102-95-46 Sumqayıt şəhəri. S-101-07-10 Nursəliyevə Nailə Adil qızı Bakı şəhəri. Konseyli nömrəsi S-101-07-10 Təbrik edirik. Sarı çaylarına 50 manat kazandınız. Konseyli nömrəsi S-102-73-77 Göyşov Talih Rövşanoğlu Sumqayıt şəhəri.
Konser numarası tekrar edelim. S-102-73-77. Tabii ki dedi. Eğer TikTok'tan da bizi izleyenler varsa baksınlar. Bunun isimleri var. Konserin önerisi S-100-54-13 Rəhmənzadə Seymur Tavaoğlu Bakı şəhəri. Konserin önerisi S-100-54-13. Təbrik edirik. Növbət təqdimatı saati 6-cı. S-102-78-61 sadece kongolu gönderip S-102-78-61 her kimse tercih edilir. Nöbet elma. Sahibi konser önermesi S-102-00-09 Bəyliyev Rüqa Bəhruzoğlu Musa. Konser önermesi S-102-00-09 Təbrik edir. Bəyliyev Rüqa Bəhruzoğlu. Konserin nömrəsi S-101-67-26. Sadəcə konserin nömrəsi var. Konserin nömrəsini deyirəm. S-101-67-26. Təbrik edirəm. İndi isə növbədə 22 nəfər 20 manatın sahibi olacaq və onlar da indi hal-hazırda mövcudur çalışacaq. Bu sayın 11 nəfər. 11 nəfər 20 manatın sahibi olacaq. Konser nömrəsi S-102-56-47. Çox təəssüflər olsun ki, konser nömrəsinin sahibinə göndərməyib tamına. S-102-56-47. Bizdən 20 manat qazandı. Sarı çəkəndən 20 manatın sahibi. Təbii ki, növbəti. Növbəti 20 manatın sahibi konserin nömrəsi S-102-00-85 Orucov Ramil Malikoğlu, Xudaçı.
Konser önermesi S102-00-85. Sağra Çaylan'da 20 manat kazandı. Tebrik ediyoruz. Nöbetin 26 sahibi olan konum seyri vermesi S103-17-23 Kasımova, Lita, Şemsettin Kızı, Sungayet S103-17-23 Tabii ki yedik sana çaylarına 20 manat kazanabiliriz. Nöbeti 26 sahibi konser önermesi S103-08-10 Mehmet Oktavlan Yusufoğlu, Bakışehir. Konser önermesi S103-08-10 Sarıçaylarına 20 manat kazandı. Tabii ki. S102-98-90 Kodaguliyev Nihamettin Mektaboğlu, Berde. Konser önermesi S102-98-90 Nöbeti 5 manatın sahibi konser önermesi S103-09-50 Slamova Gülüya Habib kızı sağ. Konser önermesi S103-09-50 Karakilleri Sarı Çaylarından 5 manat kazandınız. Nesinde 5 manatı? 35 Kupon seyir S102-08-19 Sadıkova Aygül Gülemirze kızı Bakı. Kupon seyir önermesi S102-08-19 Sarı Çaylar'ın 5 manat kazandığı tabii ki. Nöbeti 5 manatın sahibi konser önermesi S100-92-64 S100-92-64 Nesince oldu? 37 37 Nöbeti 5 manatın sahibi konser önermesi S102-55-52 Kerimov Elmettin Sadaoğlu Zengilan konser önermesi S102-55-52 Tebrikledik Sarı Çaylar'ın 5 manat kazandınız. Konser önermesi S102-59-27 Karakhanov Vügar Kaptanoğlu Usar Konser önermesi S102-59-27 S102-59-27 Tebrikliyim Sarı Çaylar'ın 5 manat kazandınız. Nesinci 5 manat? 39 39
Növbəti 5 manatın sahibi konser nömrəsi S-132-75. S-132-75. Hər kimsə təbrik edirik. Sahibi konser nömrəsi S-103-04-57 Eyvazov Hüsam Nusrətoğlu Şirvan S-103-04-57 S-101-22-36 Orucov Təbriz Muradoğlu Quba Konseyir önümüz S-101-22-36 S-101-22-36 42 Konser nömrəsi S-104-09-00 Salahova Fəridə Azərbaycan Bakı S-104-09-00 Təbrikləyirik Sarı Çaylarının Konser nömrəsi S-103-93-92 Eyvazın Nurlan Firudunoğlu Qaradan Bayram S-103-93-92 Təbrik edirik, Sarı Çaylarından 5 manat kazandı. Və sonuncu Sarı Çaylarından Sarı Çayal Cibin Dolu Olsun İstimuloşur Lotarisinin 3-cü tirajında Sonuncu 5 manatın sahibi. Mənləşdiririk. Qalibi müəyyən etməmişdən qala, bitirməmişdən qala onu bildirmək istəyirəm ki, heç kim təəssüflənməsin ki, mən qalib olmadı. İnşallah ki, növbəti tirajlarda qalib olarsınız. Avqustun 25-dən qədər tirajlarımız davam edəcək. Hər ayın 25-də bizim tirajımız oynayacaq. Növbəti tirajda İyun ayının 25-i saat 15.00-da yayınlanacaq. Hədiyələrimiz qaliblər bir ədəd iPhone 13 telefonu və 2 nəfər Redmi Xiaomi Note 9 telefonlarını əldə edəcəklər və bunlarla da kuruluşlar olacaq. Yenə də sarı çayı alın, iştirak edin, qalib olun. Və bu tirajın sonuncu qalibi 5 manatın sahibi konseyrə nömrəsi S-100-48-62 Layıcalı Sürəyya Şahmərdan qızı Balakən Konseyir önəməsi S-100-48-62 Bu tirajda qalib olan qaliblərə hamısını təbrik edirik şirkət adına təbrik edirik. Bir daha xatırlatma etmək istəyirəm ki, qaliblər öz hədiyələrini bir həftədən sonra pul buluşlarını, 100 manatdan aşağı pul buluşlarını bir həftədən sonra Nəsimin rayonu Mükarə Rəfili 30 Yumanda yerləşən bizim Sarva mağazasına yaxınlaşıb əldə edə bilərək fonu və şəxsi vəsiyyəsini təqdim edərək. Rayonlarda yaşayan qaliblər isə bizim nümayəndələr özləri sizinlə əlaqə saxlayacaqlar və buluşlarınızı təqdim edəcəklər. Və növbəti tirajımız inşallah iyun ayının 25-də olacaq. İnşallah iştirak edin və yenə də hədiyələrinizi qazanın. Və sonda yenə də informasiya dəstəyinə görə Baku News, Avtoraz saytdan da təşəkkürümüzü bildirir. Texniki dəstəyə görə isə Fortuna SMM qrupa xüsusi təşəkkürümüzü bildirir. Sağ olun, gələn tirajlarda görüşəndə. Təşəkkür edirəm.